Bugün yangından bağlı çox xəbərlər yayıldı. Paytaxtın Binəqədi rayonu Ziya Bünyadov prospekti Dərnəgül Taxta bazarında yangın baş verib. Bir nəfər dünyasını dəyişib. Səhərə yaxın başlayan alovu ram etmək elə də asan olmayıb. Hadisə nəticəsində ayrı-ayrı sahibkarlara məxsus ticarət obyektlərində müxtəlif çeşidli mallar tamamilə yanıb. Yangının miqyası olduqca genişdir. Əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Ancaq havanın küləkli və ərazidən elektrik naqillərinin keçməsi yangının tez bir zamanda söndürülməsinə çətinliklər yaradır. Hətta gördüyünüz kimi ərazidə elektrik dirəyinin biri də yararsız vəziyyətə düşüb. Ərazidə təhlükəsizlik tədbirlərinin gücləndirilməsi üçün polis əməkdaşları da cəlb edilib. Yanğının tez bir zamanda söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin 20-yə yaxın texnikası və 100-ə yaxın şəxsi heyəti cəlb edilib. 7 saata yaxın davam edən yanğın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən tam söndürüldü. Bundan sonra yanğının baş vermə səbəbi və obyekt sahiblərinə dəyən ziyanın həcminin müəyyən edilməsi istiqamətində işlər aparılacaq. Yanğın 3 istiqamətə yayılaraq ayrı-ayrı yerlərdə 3 mənbə yaradıb. Təxminən hər birinin sayısı 1000-1500 kvadratmetr. Biz artıq yanğın yerinə gələndə yanğın böyük sahəyə yayılmışdı. Ona görə biz o mənbəyini hardan baş verib, biz o barədə heç bir məlumat verə bilmərik. Sahibkarların sözlərinə görə yanğına səbəb elektrik dirəyində baş verən partlayışdır. Deyirlər 6 minlik tok partlayıb tər-tər. Ondan alışqan yanğı baş verib. Nə qədər adama təxmini orada zərər deyək? Valla, çox olar, qardaş. Qısa bir anda bu obyektdə olan 1 milyon yarımlıq əmlak tam şəkildə gəlir. Harada bizim ərazimiz 800 kvadrat metrə yaxın. Dünən də elə axşam bir vaqon mal bura boşaltmışdı. Nə qədər zərər deyəksə? Bilmirəm, qardaş. Necə işitdiniz, necə xəbər tutdunuz? Bilmirəm, valla, səhər axıran zəyim, səhər neçə idi, axıran zəyim vurdu ki, gəl, obyekt yanır. Nəsə çıxarda bilmirsiniz? Belə biz də söndürürlər. Nə qədər zərər deyərsiniz? Qadış, valla bilmirik hələ, o hesablanmalıdır. Mən nə bilim nə qədər zərər. Mallar sığortalanıb? Yox, sığortalıdır. Nə qədər mal olardı burada, nə qədər mal? Yarım milyonluq mallar. Hadisə zamanı 62 yaşlı sahibkar Razi Qasımov həyatını itirib. Təbibdən verilən məlumata görə sahibkar ürək tutmasından vəfat edib. Faktla bağlı baş prokurorluqda cinayət işi açılıb. Cinayət məcəlləsinin 225.2-ci maddəsi ilə, yəni yanğın təhlükəsizliyi qaydalarını pozma maddəsi ilə cinayət işi başlanıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir, hadisənin baş vermə səbəbləri və dəymiş ziyanın müəyyənləşdirilməsi üzrə istintaq hərəkətləri həyata keçiriləcək. Sahibkarlara dəyən ziyanla bağlı hələ ki dəqiq rəqəm yoxdur. Sığortalanmayan obyektlərə dəyən ziyan araşdırmalardan sonra məlum olacaq. Əkbər Əlizadə, Əziz Əzizov, Məhəmməd Hacızadə, ATV Xəbər.